Regionların 2019-2023-cü illərdə sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində növbəti turizm infrastrukturunun yaradılması layihəsi icra olunur. Söhbət ötən gün Prezident İlham Əliyev tərəfindən təməli qoyulan Abşeron rayonunun Qobustan kəndinin ərazisindəki Palçıq vulkanları turizm kompleksindən gedir. Əməkdaşımız Samir Oruç həmin ərazidə olduğu reportaj hazırlayıb. İzləyək. Azərbaycan dünyada palçıq vulkanlarının nadir və klassik inkişaf regionu kimi tanınır. Bu üstünlük həm də turizmin inkişafına şərait yaradır. Postpandemiya dövründə bu sahənin yenidən dirçəldilməsi də ölkə rəhbərliyinin diqqətindədir. Elə bunun nəticəsidir ki, Bakıdan 59 kilometr cənub-qərbdə, dəniz səviyyəsindən 235 metr hündürlükdə yerləşən ərazidə palçıq vulkanları turizm kompleksinin təməli qoyuldu. Yer kürəsindəki 1700-ə qədər vulkandan 700-ü ölkəmizdə, əsasən Abşeron yarımadasında, Şamaxı Qobustan, Cənub-Şərqi Şirvan və Bakı arxipelaqındadır. Onlardan 350-si aktiv vulkan hesab olunur. Palçıq vulkanları neft-qaz yataqlarının müəyyən edilməsində xərçsiz kəşfiyyat quyusu rolunu oynayır. Bundan əlavə onun gili faydalı qazıntı hesab olunur. Vulkan palçığı həmçinin bir sıra xəstəliklərin müalicəsində də istifadə edilir. Ərazidə həmin bu turizm kompleksinin tərkib hissəsi kimi turistlərə palçıq vulkanları təbliğ olunacaq və ərazidə turistlər üçün müxtəlif turizm fəaliyyət imkanları yaradılacaqdır. Bu ilk dəfə belə bir layihə icra olunacaq. Maksimum dərəcədə tez bir zamanda yekunlaşdırılıb istifadəçilərə təhvil verilməsini planlayırıq. Sahəsi 12 hektar olan kompleksdə kvadratikl ərazisi, piyada yürüyüş yolları, zipline və baxış qülləsi, avtodayanacaq, suvenir dükanı, eləcə də müalicəvi vannalar olacaq. Dünyanın ən böyük vulkanlarından hesab olunan Torağaya və digər vulkanlara yaxın yerləşməsi, həmçində Qobustan qoruğunun yaxınlığında olması qılınc palçıq vulkanlar ərazisinin turistik potensialını artırır. Əraziyə gedən yol infrastrukturunun qurulması üçün Qobustan qoruğundan qılınc və ətraf ərazilərdəki vulkanlara gediş-gəlişi təmin edəcək. Eləcə də Bakı-Qobustan palçıq vulkanları turizm klasterinin yaranması ilə nəticələnəcək 20 kilometrlik yolun çəkilişi planlaşdırılır. Samir Oruc, Bağır Kərimov, Xəbərlər. 23